Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən son 3 ay ərzində rayon ərazisində narkotiklərlə bağlı keçirilən əməliyyatlar zamanı 70 fakt üzrə narkotik vasitələrin əldə edilməsi, daşınması, qanunsuz dövriyyəsi, satışı, narkotik tərkibli bitkilərin kultivasiyası və psixotrop maddələrin dövriyyəsi ilə məşğul olan ümumilikdə 46 nəfər saxlanılıb. Qanunsuz dövriyyədən 11 kilograma yaxın marihuana, 5 kilograma yaxın heroin, psixotrop maddə metamfetamin və metadon həbləri, yaş halda çəkisi 37 kilogram olan 95 ədəd çətənək yolu çıxarılıb. Bundan başqa rayonun müxtəlif ərazilərində keçirilən əməliyyat və nəzarət profilaktiki tədbirlər nəticəsində yabanı halda bitən çəkisi 8 ton olmaqla 11455 ədəd çətənək yolu aşkar olunaraq məhv edilib. Faktlarla bağlı Quba rayon polis şöbəsində araşdırmalar aparılır. We'll be right back.